Prezident Yuham Əliyevin Bakı şəhərinin Nizami ərazisində nəqliyyat sahəsində idarəetmənin təkmilləşdirilməsi haqqında imzaladığı fərmana əsasən Bakı nəqliyyat agentliyinin Bakı şəhəri icra hakimiyyətinin nəqliyyatın intellektual idarəetmə mərkəzi daxili işlər nazirliyinin tabelinə verilməsi, paytaxt ərazisində yol hərəkətinin təşkili, ümumi istifadədə olan nəqliyyat vasitələri ilə müntəzəm sərnişindaşma və taksi mini avtomobilləri ilə sərnişindaşma sahəsində göstərilən xidmətlərin keyfiyyətinin yüksəldilməsi xahi ilə bu sahədə idarəetmənin kamiləşdirilməsi ilə bağlı həyata keçirilən tədbirlərin davam etdirilməsi məqsədə daşıyır. Burada onun işi sadəcə hərəkətin təşkiliindən ibarətdir. İctimai nəqliyyatı gücləndirmək, yəni taksi və avtobus parkı ilə bağlı müəyyən addımlar atmaqdır. Parklanma ilə bağlı səlahiyyətlər hələ də açıq qalır, ə, amma nəqliyyatın intellektual idarəetmə mərkəzi yol polisinə verildiyinə görə biz deyə bilərik ki, gələcəkdə əgər Bakı nəqliyyat agentliyi parklanma ilə bağlı işlərini davam etdirəcəksə ə, təxminən indi gördüyü işin təxminən bir 20-25%-nə görə biləcək. Çünki nəqliyyatın intellektual idarəetmə mərkəzi yol polisinin tabeliyinə verilir və burada əsasən, belə deyək də, Bakı nəqliyyat agentliyi əsasən cərmələri məhz həmin mərkəzin kameraları vasitəsilə aşkar edib yazırdı. Artıq o mərkəz yol polisininə tabe olduğuna görə, deməli Bakı nəqliyyat agentliyinin işi təxminən bir 30% civarında qala bilər. Sözü gedən dəyişiklikdə nəzərdə tutulan başlıca məqam isə ictimai nəqliyyatın təkmilləşdirilməsi və vətəndaşlara göstərilən xidmətin yüksəldilməsi ilə əlaqədardır. Burada xüsusən ictimai nəqliyyat sahəsində yeniliklərdən söhbət gedir. Yəni avtobusların sayı yetərincə deyil, onların interval məsələsidir, vahid dispetser xidməti və digər məsələlər hələ də açıq qalır. Sahibkarların hələ də ciddi problemləri var. Günü-gündən taksi fəaliyyəti ilə bağlı daha ciddi problemlərin şahidi oluruq və sürücülərin İstismara davam edir. Hərəkətin təşkili və təhlükəsizliyi ilə bağlı müəyyən dəyişikliklər, yeniliklər olmalıdır. Piyadaların rahat və təhlükəsiz hərəkəti üçün müəyyən işlər görülməlidir. Qeyd edək ki, bu cür struktur dəyişikliklərinə dünya təcrübəsində də təsadüf olunur.